Səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasına dəyişikliklər edilib. Qaydaya əsasən tibb işçilərinin əmək haqlarına, vəzifə maaşları, əmək şəraitinə görə ödənilən əlavələr, həvəsləndirici əlavələr və əmək məcəlləsində nəzərdə tutulmuş digər ödənişlər daxildir. Tibb işçilərinə həvəsləndirici əlavələr vəzifədən və yerinə yetirilən işin xüsusiyyətindən asılı olaraq sabit və ya işin nəticələrinə görə aylıq həvəsləndirici əlavələr şəklində verilir. Yeni dəyişikliyə əsasən tibb işçilərinə verilən sabit həvəsləndirici əlavələr üzrə ixtisasların sayı artırılıb və yeni redaksiyada təsdiq edilib. Əvvəlki qaydaya görə 16 ixtisas üzrə həkimlərə aylıq sabit həvəsləndirici əlavə verilirdisə, dəyişikliyə əsasən hazırda bu say artırılaraq 21-ə yüksəlib. Optimal iş yükünü və iş saatlarını nəzərə alaraq həkimlərin xidmətlərinin yuxarı kəmiyyət həddi məhdudlaşdırılır və yuxarı kəmiyyət həddini aşaraq göstərilən tibbi xidmətlərə görə əlavələr ödənilmir. Həmçinin qaydaya elmi dərəcələrə və elmi adlara görə ödənilən əlavələrin məbləğləri adlı yeni bənd də daxil edilib və qaydaya edilən dəyişikliklər aprelin 1-dən qüvvəyə minir. Tibb müəssisələri müəyyən meyarlar üzrə qiymətləndirilərək 3 qrup və 4, hər qrupda 4 kateqoriya bölünməsi nəzərdə tutulmuşdur. A, B, C və D kateqoriyalarına. Bundan asılı olaraq tibb müəssisəsində çalışan həkimlərin əməyin ödənilməsində differensial yanaşma nəzərdə tutulmuşdur. Bundan başqa tibb müəssisələrində çalışan avtomobil sürücülərinə peşəkarlıq səriştəsindən asılı olaraq deməli, vəzifə maaşına əlavələr nəzərdə tutulmuşdur.